Son dəqiqə, Dövlət Sərhəd Xidmətinin hərbiçisi 3 hərbiçi yoldaşını qətlə yetirərək qaçdı. 2 yanvar 2022-ci il tarixində saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidmət ərazisində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçu Kiçik Çavuş Əvəzli Elxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi Sərhəd Zastavasının hərbi qulluqçuları Baş Leytinant İsmailov Yusif İsmailoğlu, Kiçik Gizir Cəlizadə Amil Fuadoğlu və Kiçik Gizir İbrahimov Rəfail Natiqoğlunu qətlə yetirib. Bundan sonra Baş Çavuş Elxan Əvəzli silahını ataraq hadisə yerindən qaçıb. Hazırda Baş Çavuş Elxan Əvəzlinin axtarışı üzrə tədbirlər davam edir. Dövlət Sərhəd Xidmətinin Baş Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə bağlı müvafiq tədbirlər həyata keçirilir. Prokurorluqdan Qubadlıdakı hadisə ilə bağlı açıqlama verilib. Məlumata əsasən, Hərbi Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Dövlət Sərhəd Xidmətinin hərbiçisinin öz əsgər hərbiçi zabit yoldaşlarını qətlə yetirərək qaçması ilə bağlı hələlik heç nə bilinmir.